Bakı'da ve Apşeron Yarımadası'nda dekabrın ikisinde gözlenilen kısa fasileden sonra dekabrın 3'ünden 7'sine dek fasilelerle yağış yağacağı gözlənilir. Ekoloji ve Təbii Sərbətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Yarımadanın bəzi ərazilərində yağıntının intensivləşəcəyi ehtimalı var. Şimal-şərq küləyi arabir 15-17 metr saniyədə güclənəcək. Havanın temperaturunun 2-3 dərəcə enərək 5-8 dərəcə isti olacağı gözlənilir. Azərbaycanın rayonlarında dekabrın 2-sində gözlənilən qısa fasilədən sonra dekabrın 3-dən 7-sinə dək ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçəcəyi, bəzi yerlərdə yağış, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Şimal-şərq küləyi arabir 15-17 metr saniyədə güclənəcək. Havanın temperaturu 2-3 dərəcə enərək Aran rayonlarında 7-12 dərəcə isti, dağlıq rayonlarda 0-5 dərəcə şaxta olacağı gözlənilir. Çaylarda sululuğun artacağı ehtimal olunur.